Ulu Öndər Heydər Əliyevin anadan olmasının 100 illiyinə həsr olunan turizm samiti keçiriləcək. Turizm və rekreasiya 21-ci əsrdə problemlər və perspektivlər adlı 6-cı beynəlxalq elmi konfransda bu barədə məlumat verilib. Konfransda həmçinin diqqətə çatdırılıb ki, Heydər Əliyev və turizm sənədli filmi, eləcə də kitabının hazırlanması işlərinə də başlanılıb. Tədbirdə dünya turizm bazarında ölkəmizin yeri, turizm təhsili sahəsində mövcud problemlər, bu sahədə tədqiqat aparan elm adamları ilə əməkdaşlıq müzakirə olunub. Konfransda 6 ölkədən 105 tədqiqatçı iştirak edib.